Azərbaycanda real müxalifət partiyalarının əksəriyyətinin maliyyə durumu acınacaqlı vəziyyətdədir. Müxalifət partiyalarının rəhbərliyinə daxil olan şəxslər də açıq şəkildə bəyan edirlər ki, partiyalar maliyyə sarıdan çətinliklə üzləşiblər. Belə vəziyyət isə təbii ki, partiyaların normal, səmərəli fəaliyyətinə imkan vermir. Müsavat Partiyasının divan üzvü, iqtisadçı Alim Qubadibadoğlu mövcud problemə münasibət bildirərək qeyd edib ki, beynəlxalq təcrübədə siyasi partiyaların maliyyələşməsi mənbələrinin əksəriyyəti Azərbaycanda faktiki olaraq sıradan çıxıb. Qubadibadoğlu onda qeyd edib ki, beynəlxalq praktikada siyasi partiyaların maliyyələşmə mənbələri bir neçə qrupa bölünür. Bunların sırasında üzvlük haqlarının toplanması, müəyyən sahibkarlar tərəfindən ianələrin ayrılması, həmçinin partiyaların özlərinin sahibkarlıq fəaliyyəti ilə məşğul olmasıdır. Azərbaycanda isə partiyaların sahibkarlıq fəaliyyəti ilə məşğul olmasına icazə yoxdur. Onun sözlərinə görə, əhalinin siyasi prosesdə iştirak marağının, dəyişikliyə inamlarının, demokratik seçkilər olmadığından partiyaların hakimiyyətə gələcəyinə inamın azalması da insanların müxalif partiyalara maddi dəstəyinin xeyli aşağı düşməsinə gətirib çıxarıb. Siyasi mühit dəyişərsə və həqiqətən də demokratik düşərgənin hakimiyyətə gələcəyinə inam artarsa, avtomatik olaraq partiyaların maliyyələşməsinə müsbət təsir göstərəcək, deyə Qubadibadoğlu bildirib.